Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. 2022-ci il çox ağır sınaqlarla başlamışdı. Bu ilin fevral ayının 24-də Rusiyanın Ukraynaya qarşı başlattığı müharibə əslində bəşəriyyətin taleyi baxımından çox mühüm bir hadisə idi. Əgər o müharibədə Rusiya müvəffəq olsaydı, bu günlərdə SSR-nin yaranmasının 100 illiyi münasibəti ilə Putin tərəfindən SSR 2 layihəsi elan olunacaqdı. Yəni, bütün keçmiş sovet məkanı, əlbəttə Pribaltika istisna olmaqla, Rusiya tərəfindən yeni imperiyaya qatılacaqdı. Amma çox yaxşı haldır ki, Ukrayna xalqı, ordusu, dünya birliyi bu planların hamısını demək olar ki, sarsıtdı. Ukrayna ordusunun və xalqının bircə mübarizəsi ilə Rusiya ağır hərbi məğlubiyyətlər yaşamaqdadır. Əlbəttə, formal olaraq hələ də Ukraynanın böyük əraziləri Rusiyanın əsarətindədir. Ona görə də bəziləri hələ də hesab eləyir ki, bu müharibədə Rusiya qalib tərəfdir. Amma əslində biz diqqətlə baxsaq, görərik ki, ötən 10 ayın ərzində Rusiyanın bu İmperiya iddiasında olan, super dövlət iddiasında olan, konkret olaraq bizim müstəqilliyimizi təhdid edən, bizi yenidən öz imperiyasına qatmaq istəyən dövlətin ötən 10 ayın ərzində hərbi gücünün böyük bir hissəsi itirilib. 10 illər ərzində Sovetdən qalma minlərlə raketlər artıq istifadə olunub və ciddi bir nəticə verməyib. 10 minlərlə zirehli texnika artıq məhv edilib. Rusiya ordusunun 10 illər ərzində toplanmış artilleriya qurğuları və onların silah sursatları demək olar ki, məhv edilib. Rusiya ordusunun ən elit hissələri, peşəkar hissələri ağır məğlubiyyətə düçar edilib. Rusiyanın iqtisadiyyatına trilyonlarla dollarla hesablanan zərbə vurulub. Rusiya bütün dünyadan təcrid olunub. O qədər təcrid olunub ki, bugün indi Rusiyanın təsəllisi nədir? MDB dövlət başçılarını formal olaraq tez-tez ətrafına toplamaq, hələlik MDB dövlət başçıları qorxurlar yox deməyə, amma əksəriyyəti artıq ürəyində Rusiyanın məğlubiyyətini arzuluyur. Təsadüfü deyil ki, azərbaycanlılar başda olmaqla keçmiş sovet xalqlarını hamılıqla Ukraynanın qələbəsini arzuluyor bu müharibədə və real hərbi müttəfiq olaraq Rusiyanın kim qalıb? Belarus və İran. Demək olar ki, başqa Rusiyaya hərbi baxımdan kömək edən dövlət qalmayıb. Dünyadan təcrid olunub. Bunlar bizim üçün nəyə görə önəmlidir? Xüsusilə də bu yeni il ərəfəsində bu qlobal dəyişiklikləri biz nəyə görə müzakirə etməliyik? Məsələ burasındadır ki, biz fərqində olmalıyıq ki, əgər Putinin Ukrayna planı həyata keçmiş olsaydı, ən ilk sırada Azərbaycan yeni imperiya siyasətinə cəlb olunacaqdı. Bu müharibənin başlanmasından 2 gün öncə İlham Əliyevin Moskvada Putinlə imzaladığı müttəfiqlik haqqında sənədə görə Rusiya ordusunun Azərbaycana qaytarılmasının hüquqi mexanizmləri bir neçə maddə ilə işlənmişdi. Və İlham Əliyev sonradan demişdi ki, bu sənədin üzərində onlar bir ilə qədər müddətdə işləmişdilər. Yəni, Azərbaycan hakimiyyəti və Rusiya hakimiyyəti birlikdə bir ilə qədər, yəni bütövlükdə 2021-ci ildə işləyiblər ki, Rusiya ilə Azərbaycanın arasında elə bir müttəfiqlik razılaşması olsun ki, onlara lazım olanda Rusiya ordusu təkcə Qarabağa yox, Azərbaycanın hər bir yerinə qaytarıla bilsin. Bu məhz imperiya layihəsidir. Həmin sənədlə biz hətta hərbi siyasətimizi, hərbi təchizatımızı da, xarici siyasətimizi də Moskva ilə uzlaşdırmaq öhdəliyi götürmüşük üzərimizə. Bu hələ Ukraynanın nəzərdə tutulan hərbi məğlubiyyətindən öncə idi. İndi bir anlıq düşünün ki, Rusiya həqiqətən də vəd etdiyi, ümid etdiyi kimi qısa müddətdə Ukraynanı məğlub etsəydi, Azərbaycanın Rusiya pərəst hakimiyyəti nələrə getməzdi. Deməli, bu il biz real olaraq müstəqilliyimizi itirə bilərdik. Ona görə də biz bu məsələləri dönə-dönə təhlil etməliyik və bilməliyik ki, yaxşı ki, Dünya Birliyi, ABŞ, Avropa Birliyi, Böyük Britaniya, Yeddilər, digər demokratik ölkələr
Ukraynanın arkasında durdular. Yaxşı ki, Ukrayna xalqı Prezident Zelenski başda olmaqla, ordusu ilə, milləti ilə bu qeyri-bərabər döyüşdən çəkinmədi və onların bu savaşı həmin bu imperiya iddialarını puç etdi. Bizi növbəti işğaldan xeyli dərəcədə xilas etdi və dünya dəyişdi və bu dünyanın dəyişməsi bizim üçün də əlavə fürsətlər yaradır. Bir tərəfdən əgər 2022-ci il Azərbaycanı və digər keçmiş Sovet Respublikalarını təhdid edən imperiya ambisiyalarının iflas etdiyi, məğlub edildiyi il kimi tarixə düşəcəksə, o biri tərəfdən də qarşıdan gələn il bizlər üçün müəyyən imkanlar vəd edəcək. Əgər bu regionda avtoritarizmin mərkəzi olan, qalası olan Rusiya avtoritarizmi, Putinizmi məğlub olursa, bu ilk növbədə o deməkdir ki, digər avtoritar rejimlər üçün də artıq son görünməkdədir. Artıq Rusiyanın avtoritarizminin məğlubiyyətindən sonra balaca diktatorların hakimiyyəti qala bilməyəcək və bunu ən yaxşı şəkildə Belarus diktatoru Lukashenko İrəvanda ifadə etmişdi. O demişdi ki, Rusiya çöksə, biz hamımız onun qalıqları altında qalacağıq. O biz deyərkən Azərbaycanın dövlət başçısında nəzərdə tuturdu. Çünki ondan əvvəl də demişdi ki, İlham Əliyev mütləq dərəcədə bizim adamdır. Ona görə də o biz çevrəsində Azərbaycanın avtoritar hakimiyyətini də nəzərdə tuturdu. Və ona görə də biz bilməliyik ki, bəli, dünyanın bircə səyləri ilə Rusiyanın hərb maşınının Ukraynada sındırılması, məqlub edilməsi bütövrüşdə keçmiş Sovet xalqlarının hamısı üçün imkanlar yaradır. Əlbəttə ki, heç bir xalq üçün, necə deyənlər, nimçədə gətirib demokratiya, qanun nailliyi verən olmayacaq. Amma bizim indiyə qədər əl qolumuzu bağlayan həmin o Rusiya imperiyasının beynəlxalq jandarm funksiyası aradan qalxacaq. Mən özüm şəxsən eşitmişəm, qulağımla eşitmişəm ki, Rusiyanın Təhlükəsizlik Şurasının katibi Patrushev bir neçə dəfə deyib ki, MDB məkanında rəngli inqilablara biz imkan verməmişik. O cümlədən 2005-ci ildə Azərbaycandakı rəngli inqilaba da bunlar imkan verməyiblərmiş. Bunu fəxrlə deyirdilər. Ukraynadadır ki, həmin o demokratik inqilabın qarşısını almaq üçün nələr etmişdilər. Ermənistanda bunun qarşısını almaq üçün və sonradan da həmin o inqilab nəticəsində hakimiyyətə gəlmiş qüvvənin devrilməsi üçün nələr ediblər? Biz bunu bilirik və Azərbaycan hakimiyyəti ilk növbədə onlara arxalanaraq dünya birliyinin demokratiya çağırışlarının hamısını qulaq ardına vurub. Ona görə də biz 2022-ci ilə yekun vuran zaman onu xüsusi olaraq vurulamalıyıq ki, bu il beynəlxalq avtoritarizmin məğlubiyyəti ilə yadda qalacaq. Növbəti il bütün keçmiş Sovet xalqları üçün əlavə fürsətlər yaradacaq və hansı xalq hamılıqla şimala, cənuba, qərbə, şərqə baxmadan öz taleyinə sahib çıxacaqsa, kimlərinsə onun əvəzindən bütün ağır işləri görəcəyini gözləmədən, şəxsən özü, mən azadlığı, ədaləti haqq edirəm, mən artıq xilas olmalıyam deyib, ümumilikdə millətcə meydanlara çıxıb azadlığını tələb eləyəcəksə, deməli, keçmiş Sovet xalqlarının hər birində o azadlıq bərqərar olacaq. Ona görə də bugün biz 2022-ci ili yola salarkən, 2023-cü ili qarşılayarkən və məhz həmin o qlobal dəyişiklikləri müzakirə edərkən onun altını cızmalıyıq ki, bəli, biz də daxil olmaqla bütün əzilən xalqlar üçün artıq müəyyən bir ümid üçün əsaslar yaranıb. Biz millətcə hamılıqla mübarizəyə qalxacağımız təqdirdə biz də öz taleyimizə sahib ola biləcəyik.